Salam, hörmətli kanalın izləyiciləri. Günün sonu verilişi efirdədir. Sizinlə mən aparıcınız Xəyal Əzizovdur. Dün Azərbaycanın hüquq mühafizə orqanları, konkret olaraq Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi, Müdafiə Nazirliyi və Baş Prokurorluq birgə bəyanat yayıb. Qurumların yaydığı bəyanatda bildirilir ki, bir qrup azərbaycanlı hərbiçi Ermənistan xüsusi xidmət orqanları ilə əməkdaşlıq edərək ölkəmiz barədə məlumatları düşmən tərəfə ötürülmüş. Bu günlərin bu mövzunu müzakirə edəcəyik. Qonağımız hərbi ekspert Üzeyir Cəfərovdur. Üzeyir bəy, salamlayıram sizi. Studiyamıza xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətinizə görə. Üzeyir bəy, yəqin xəbər tutmuşsunuz bu hadisədən. Yəni bir çoxlarının hamıya bu belə deyək də təəccüblü gəldi. Gözləmədiyimiz bir hadisə oldu. Yəni nə baş verib? Yəni orduda nə baş verib? Bilirsiniz Xəyal bəy, hörmətli tamaşaçıların diqqətinə bir məqamı çatdırmaq istəyirəm ki, bu baş vermiş hadisə ilk dəfə deyil də, yəni silahlı qüvvələrdə yəni buna bu qədər aqressiv və əsəbi reaksiya verilir. Sadəcə bilirsiniz ki, bugün bizim sizinlə danışdığımız Azərbaycanın dilbər göşəsi olan Şuşanın işğalı gününə ərəfəsinə təsadüf etdiyinə görə bu həm də sosial şəbəkələrdə bir ajiotaja səbəb oldu. Əlbəttə ki, xoşa gəlməz bir hadisədir. Hər birimizə ağrıdan bir hadisədir. Yəni Azərbaycan silahlı qüvvələrinin ön xəttdə yerləşən hərbi hissəsinin hərbi hissələrindən birində baş vermiş hadisə burada hər birimizi həm narahat edir, həm də əsaslı olaraq, yəni bu narahatçılıq başa düşüləndir. Amma eyni zamanda bundan faciə də düzəltməyin tərəfdarı deyiləm. Yəni Azərbaycan silahlı qüvvələrinin şəxsi heyətinin sayı belə götürəndə hardasa 100 minə yaxındır. Yəni rəqəmlərlə götürəndə. Amma 30-40 nəfər həm hərbiçi, həm də mülki şəxs, yəni ibtidai istintaq orqanı tərəfindən həbs olunub. Və mən əsl onun da tərəfdarı deyiləm ki, bunların hamısını yəni vətən xaini kimi təqdim eləsinlər. İndi yəqin ki, ibtidai istintaqdan sonra məhkəmə araşdırması zamanı konkret kimin bu işin təşkilatçısı və icraçısı olmağı bilinəcək. Yalnız ondan sonra biz yəni 274-cü maddə, yəni vətənə xəyanət maddəsinin kimə həqiqətən şamil olmasını və haqq etdiyini, belə deyək də, dırnaqarası haqq etdiyini biz yəqin ki biləcəyik. Mən bayaqları ilk sözlərimdə, yəni bu ifadəni istifadə elədim ki, ilk dəfə deyil. Yəni bu Qarabağ müharibəsinin ilk illərində də olmuşdu. Sonrakı atəşkəsdən sonrakı dövrlərdə də belə hadisələr baş vermişdi. Yəni Ermənistan tərəfdə də, yəni bu yaxınlarda onlar bir qrup zabitini Azərbaycan xeyrinə casusluqda ittiham elədilər və hətta onlara məhkəmə qərarı ilə iş də kəsildi. İndi yenə də deyirəm, tələsmək lazım deyil. Əlbəttə ki, hər birimizə ağrıdan bir hadisədir. Nəzərə alsaq ki, bu hərbi hissə ötən ilin aprel hadisələrində aktiv, yəni düşmənin həmləsinin qarşısının alınmasında iştirak edən hərbi hissələrdən biridir. Və orada həm mülki şəxslər də var, həm də hərbi qulluqçular da var. Yenə deyirəm, hər bir şəxsə konkret yanaşma lazımdır. Hər bir şəxsə konkret, belə deyək də, cəzası müəyyən olunmalıdır. Bir şey də qeyd edeyim. Yəqin ki, hörmətli tamaşaçıları ilə sizi də Xəyal bəy bir sual maraqlandırır. Axı bu şəxslər kimlərdir? Yəqin ki, yəni bu. Mən də onun tərəfdarıyam ki, həm Baş Prokurorluq, həm Dövlət Təhlükəsizlik Xidməti, Müdafiə Nazirliyi və Daxili İşlər Nazirliyinin bəyanatında o adlar göstərilməyib, ona görə göstərilməyib və hesab edirəm düz olaraq göstərilməyib. Yəni bugün ibtidai istintaqın müəyyənləşdirildiyi o dairədən yəqin ki, kimlərsə növbəti mərhələlərdə yəni həbsdən azad oluna da bilərlər. Yəni birbaşa insanı həbs etmək, indi dünən sosial şəbəkələrdə deyildiyi kimi yəni onları güllələmək lazımdır, asmaq lazımdır, nə bilim, nə etmək lazımdır, tələsmək lazım deyil. Mən hər kəsin emosiyalarını, hər kəsin əsəblərini gözəl anlayıram. Özüm daha çox yəni bu məsələlərdən həm ağrıyıram, həm inciyirəm ona görə ki, özüm Qarabağ müharibəsinin iştirakçısı olmuş bir zabit kimi, peşəkar bir zabit kimi hər birimizə təsir eləyir. O adlar mütləq açıqlanacaq. Bura studiyaya gəlməzdən öncə də çoxlu jurnalist həmkarlarımız suallar ünvanlayırlar ki, niyə o adlar açıqlanmır? Deyirəm ki, tələsmək lazım deyil.
İnşallah onlarla bağlı, məhkəmə ilə bağlı da məlumatlarımız olacaq. Artıq məhkəmə qarşısında təqsirləndirilən şəxs qismində kimlər çıxarılacaqsa, onların əməlləri məhkəmə qaydasında sübut olunandan sonra, məhkəmə hökmü, qərarı qanuni qüvvəyə minəndən sonra biz həmin şəxslərin adlarını mütləq mənada ictimailəşdirəcəyik. Buna heç kimin şübhəsi olmaz. Üzeyir Bey, adətən bu hərbi məhkəmələr həmişə qapalı keçirilir. Bəli. Yəni, ictimaiyyətə çox asayda məlumat verilir. Yəni, məhkəmənin yalnız nəticəsi olanda bildirilir ki, filan kəs kimlərəsə həbs cəzası verdi filan san maddələrə görə. Dünən mən baxdım, yəni sosial şəbəkədə xüsusilə bildirilirdi ki, bu məhkəmələr açıq keçilsə yaxşı. Yəni ictimaiyyətə başa çatandan sonra artıq konkret təqsirləndirilən şəxslər məhkəməyə çıxarılanda bu heç olmasa jurnalistlər üçün açıq keçir. Siz hansının tərəfdarsınız? Yəni bu jurnalistlər üçün açıq olmalıdırmı bu məhkəmələr? Mən sizə paralel olaraq bir misal gətirim ki, yəni 90-cı illərdə mən hərbi hissənin komandir müavini olaraq hərbi məhkəmələr və hərbi prokurorluqla birgə hərbi hissələrdə səyyar məhkəmələr keçirirdik. Yəni bunun da əhəmiyyəti nədən ibarət idi? Fərariliyə meyilli olan, cinayət törətməyə meyilli olan şəxslər belə halları görəndə onlar ciddi-ciddi düşünürdülər və nəticə çıxarırdılar. İndi dediyimiz hadisə ilə də bağlı, indi mən öncədən deyə bilmərəm ki, yəni məhkəmə açıq və ya qapalı keçiriləcək. Hər halda ola bilsin ki, yəni müəyyən məlumatlar dövlət və hərbi sir təşkil edə biləcək məlumatlardır deyə məhkəmə belə bir qərar da qəbul eləsin. Necə ki, indi Milli Təhlükəsizlik, keçmiş Milli Təhlükəsizlik Nazirliyinin müvafiq şəxsləri ilə bağlı məhkəmə prosesləri keçirilir və o proseslərin müəyyən hissəsi qapalı keçirilir mətbuatda. Amma onların bütövlükdə qapalı keçirilməsi mən də tərəfdarı deyiləm. Ona görə ki, hər bir şəxsin hərəkətinə konkret qiymət verilməlidir və inşallah düşünürəm ki, məhkəmə prosesləri ilə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək. Bu, sıradan adi bir məsələ deyil. İndi mən həbs olunan şəxslərin konkret kim olması ilə bağlı təqribi məlumatım olsa da, onlarla bağlı məlumatları açıqlamaq da ixtiyarım yoxdur. Çünki yenə də deyirəm ki, məhkəmə sabah onların hər birinə konkret cəza verəndən sonra artıq o adları biz qeyd edə bilərik, o adları çəkə bilərik. Hələlik isə, yəni mən qətiyyən, yəni o insanların kim olmasını deyə bilmərəm. Çünki o insanlar yenə də onların birinci instansiya məhkəməsi, apellyasiya və yaxud da ki, yuxarı instansiya məhkəmələrinə müraciət etmək hüququ vardır. Ona görə də düşünürəm ki, bu ictimai rezonansa səbəb olan bir hadisə olduğuna görə yəqin ki, bu məhkəmə ilə bağlı ictimaiyyətə bir qədər ətraflı məlumat veriləcək. Üzeyir Bey, burada yəni bir çox adam, şəxslər, ekspertlər də bildirirlər ki, ola bilər ki, yəni burada erməni xüsusi xidmət orqanlarından başqa, yəni başqa bir ölkənin də əli ola bilər. Yəni bunu belə deyək də, bu işi ki, həyata keçirənlər, bu verbovkanı edənlər təkcə ermənilər deyil. Yəni bu Azərbaycana belə deyək, giriş çıxışı rahat olan insanlar ola bilər. Məsələn, hətta ölkə də adı çəkilir ki, məsələn, filan ölkənin əli ola bilər, onun xüsusi xidmət orqanları. Yəni sizcə burada sırf erməni xüsusi xidmət orqanları işi görürlər, yoxsa ki, ikinci bir ölkənin də burada əli var? Valla, istintaqın detalları ilə tanış olmadığıma görə yalnız subyektiv öz fikirlərimi söyləyə bilərəm. Düşünmürəm ki, erməni xüsusi xidmət orqanları gəlib Tərtərin mərkəzində kiminənsə iş aparıblar və yaxud da ki, onu hansısa bir əməkdaşlığa cəlb ediblər. Özünüz bilirsiniz, indi 21-ci əsrdə texnologiyalar əsridir. Yəni, mobil rabitədir, sonra sosial şəbəkələrdir, müxtəlif kanallar vasitəsilə o ünsiyyət qurula bilər. Amma daha çox, yəni mən də sizin fikrinizi bölüşürəm ki, ola bilsin ki, burada üçüncü bir ölkənin xüsusi xidmət orqanlarının da burada fəaliyyəti, mən indi ad çəkmək istəmirəm, bizim istənilən yəni şimal və yaxud da ki, cənub, o cümlədən qərb qonşularımız da ola bilər. Yəni o ölkələrin vasitəsilə yəni müəyyən işlər görülə bilər. Amma yenə tələsməyə dəyməz, bir qədər səbr etmək lazımdır. Yəqin ki, yaxın zamanlarda bunların hansı yollarla əlaqə qurduqları, hansı yollarla bir-biri ilə hansı material və yaxud da ki, məlumat mübadiləsi etdiyi haqqında yəqin ki, əlavə məlumatlar alacaq. Ona görə sizin mənə verdiyiniz fürsətdən istifadə edib sosial şəbəkə istifadəçilərinə müraciət edirəm. Hörmətli dostlar, əziz həmvətənlərim,
klaviatura arxasında biz bunu dəfələrlə demişik. Bu gün də yəni o məsələni təkrar etməyə mən məcburam. Kompüter ekranı qarşısında oturub rahat şəkildə nəyisə yazmaq hələ o belə deyək, o demək deyil ki, sən vətənə xidmət edirsən. Hər kəsin bir daha təkrar da olsa deməliyəm, hisslərini başa düşürəm, amma bəzən şərhlərdə sağlam tənqid əvəzində təhqirlər, o cümlədən dövlət və hərbi sirri təşkil edən bəzi məlumatlar yəni, yazılır. Bu da düşmən üçün göydən düşmə bir fürsətdir. O, həmin o məlumatların ən xırda detalından belə yararlanır. Bir də onu unutmaq lazım deyil ki, hər yazılan ehtiyatsız bir cümlə, ehtiyatsız bir fikir ön xəttə dayanan əsgər və zabitlərimizin doğmalarına, yaxınlarına, özlərinə çox böyük mənəvi, psixoloji təsir göstərə bilər. Bu məqamları qətiyyən unutmaq olmaz, unutmaq lazım deyil. Müharibə hələ başa çatmayıb. Klaviatura arxasında hər şey kənardan asan görünə bilər. Amma reallığı da nəzərə almaq lazımdır ki, orada xidmət keçən əsgər və zabitlər burada deyilən ən ehtiyatsız bir sözdən inciyə bilərlər. Onların belə deyək, döyüş ruhuna təsir edə biləcək hallar baş verə bilər. İnsandır, bu canlı orqanizmdir. Əlbəttə ki, mən də istəməzdim ki, yəni belə bir hadisə baş versin, amma artıq baş verib deyə mən də onun tərəfdarıyam ki, bu hər tərəfli araşdırılsın. Bir məqamı da qeyd edeyim, Xəyal bəy. Deməli, ötən ilin aprel ayında baş verən o məlum hadisələr zamanı, bilirsiniz ki, bizim itkilərimiz oldu. İndi sosial şəbəkələrdə və mətbuatda da bu geniş müzakirə olunur ki, o itkilərimizin baş verməsində ola bilsin ki, həmin bu gün cinayət məsuliyyətinə cəlb olunan şəxslərin də müəyyən rolu ola bilsin. Çünki konkret yerləri vurmuşdur. Bəli. Yəni, yəqin ki, biz o fikri səsləndirəndə elə belə səsləndirməmişdi. Biz deyirdik ki, ötən ilin aprelində baş vermiş məlum hadisələrlə bağlı ciddi və hər tərəfli araşdırma aparılmalıdır. Yəni, səbəb və nəticələr təhlil olunmalıdır. Bəlkə ola bilsin ki, ötən ilin aprel hadisələrində bugün həbs olunanların da müəyyən, belə deyək, dırnaqarası xidməti olub. Əgər sözsüz ki, bu sübut olunacaqsa, yəni bu məlumat öz təsdiqini tapacaqsa, yəni onların qurtulmaq şansı demək olar ki, yoxdur. Yəni, onların heç bir halda bəraət ola bilməz və mən ən qatı tərəfdarlarından biri olacağım ki, kimliyindən asılı olmayaraq həmin şəxslər cinayət məsuliyyətinə cəlb olmasınlar. Və çəkinmədən bir yəni, məlumatı da yəni, açıqlamaq istəyirəm ki, mənə yaxın olan, doğma olan insanlardır. Yəni, həmin istiqamətdə xidmət keçirlər. Həm əskər, həm zabitlər. Hətta onlardan kimlərsə, yəni bu çirkin məsələdə adları hallanacaqsa, onların ən sərt şəkildə cəzalanmasını tələb edən şəxslərdən biri, bəlkə də birincisi mən olacağım. Çünki erməni məkirli düşməndir. Bugün yenə də qeyd edirəm ki, biz Şuşa kimi bir müqəddəs ocağımızı məhz Rus-erməni hərbi birləşmələrinin birgə fəaliyyəti nəticəsində itirmişik. Bilirsiniz, bugünləri çoxlar deyirlər ki, ermənilər keçmiş Sovet ordusunun köməyi ilə Şuşanı işğal etdilər. Amma mən bir daha vurğulayıram. Burada sizin studiyanızda da bir neçə dəfə bu fikri səsləndirmişəm. Bundan əvvəlki görüşlərimizdə həmin 366-cı motatıcı alay SSRİ dövründən qalsa da artıq Rusiya Federasiyası tərəfindən Rusiya Müdafiə Nazirliyinin tabiliyində idi və məhz onların Şuşanın işğalında birbaşa ermənilərlə əlaqəsi var və iştirakı, yəni sübutlarla, faktlarla təsdiq olunub. Bir daha qeyd eləmək istəyirəm ki, baş verən hadisə hər birimizi çox üzür, hər birimizə çox təsir edir. Amma tələskənliyi də belə deyil də, o əsəbi başda deyirlər ki, ağıl olmur, yəni tələsməyək, əsəbləşməyək, səbirli davranaq və inşallah hesab edirəm ki, yaxın zamanlarda bu məsələlərlə bağlı hər bir detala, hər bir hala aydınlıq gətiriləcək. Üzeyir bəy, ötən ilin aprel ayında ki, belə deyək, Azərbaycan-Ermənistan arasında olan qısa müharibədə ordumuzun müəyyən uğurları oldu, yəni ərazilər də işğaldan azad etdik və belə deyək də, insanlarda bir ruh yüksəkliyi oldu, yəni həm Müdafiə Nazirliyi ilə bağlı. Hə, burada indiki baş vermiş hal, yəni insanlarda belə deyək də, Müdafiə Nazirliyinə inamsızlıq yaratmayacaq mı? Əsla, mən sizə bir şey deyim. 30-40 nəfər birdən birə belə... Xəyal bəy, mən bunu bugün dəfələrlə demişəm və çox istərdim ki, hörmətli tamaşaçılar və əsəbi
gənc dostlarımız da anlasınlar ki, 100 milli şəxsi heyətdir. Müxtəlif tərbiyəsi, müxtəlif belə deyək də mühitdə böyümüş insanlardır. Onların içərisində sözsüz ki, tam əksəriyyəti vətəninə, xalqına sədaqətli insanlardır. Tam əksəriyyət. Amma içərisində, yəni o indi haqqında danışdığımız hadisələrə meyilli şəxslər də var. Bəziləri məkirli şəkildə, yəni ordu sıralarına soxulublar, belə deyək, üzr istəyirəm ifadəmə görə. Bəziləri müəyyən maddi maraqlar çərçivəsində, yəni bu məsələlərə qurşanıblar. Amma hər kəs bir şeyi unutmamalıdır ki, belə məsələlərdə cəza ən ağırdır. Yəni bu hansısa bir sıravi məişət hadisəsi deyil. Bu, bilavasitə dövlətin və dövlətçiliyin müdafiəsi və təhlükəsizliyi ilə bağlı olan məsələdir. Ona görə də hər kəs diqqətli və ehtiyatlı olmalıdır. O ki, qaldı Müdafiə Nazirliyinin nüfuzuna, Müdafiə Nazirliyi elə bir hərbi hissədən ibarət deyil ki. Yəni, bizim çoxlu belə deyək, şəxsi heyətimiz, yəni bu bir istiqamətdə bir hərbi hissənin daxilində baş vermiş hadisədir. Əlbəttə ki, yəni bu 30-40 nəfər, yəni hələli rəsmi rəqəmlər səsləndirilməsə də, amma biz bilirik ki, təqribi olaraq yəni bu civarda olan rəqəmdir. İlk baxışdan çox görünə bilər. Yəni istənilən halda hətta bir nəfərin olması da yəni çox ağırdır, yəni bağışlanılmazdır. Amma 30-40 nəfərin biz bilmirik orada hansı şəraitdə necə olub. Bilirsiniz ki, xüsusi xidmət orqanlarının öz işləmə metodları var. Ola bilsin, kimsə pula satılıb, ola bilsin, kimsə fiziki təhdidlər və yaxud da ki, təhdidlər altında müəyyən məsələlərə cəlb olunublar. Hər şey ola bilər. Ona görə mən hesab edirəm ki, çox istərdim ki, tələskənlik olmasın. Əgər erməni ilə əməkdaşlıq etməsi sübut olunacaqsa, o insan indidən demək olar ki, həyatının üstündən böyük bir qara xətt çəkilməsinə hazır olmalıdır. Onun yaxınları, doğmalarıdır. Yəni, bu məsələdə heç bir halda onun əhv olunmasına və yaxud da ki, ona bəraət verilməsi. Bəraət yox, ona cəzasının yüngülləşməsini xahiş edə bilməz və yəqin ki, etməyəcək. Çünki yenə də deyirəm ki, o edilən hərəkət elə bir ağır hərəkətdir ki, hər bir Azərbaycan vətəndaşını, sıravi əskərindən tutmuş ölkə rəhbərliyinə qədər hər kəsi narahat edən və haqlı bir vəziyyətdir və bu vəziyyətlə də bağlı əsla, yəni bədbinliyə qapılmaq lazım deyil. Sözsüz təsir eləyir, amma Müdafiə Nazirliyi kimi bir ciddi bir qurumun fəaliyyətinə və yaxud da ki, onun gündəli işlərinə, düşmənlə üz-üzə qalmış əskər və zabitlərimizin xidmətinə heç bir halda təsir göstərməməlidir və inşallah hesab edirəm ki, göstərməyəcək. Üzeyir bəy, deməli, cəmiyyət arasında tez-tez bir fikir səsləndirilir ki, yəni ön cəhbədə yəni, profesionallar xidmət eləməlidir. Bəli. Yəni, xüsusilə deyirlər ki, yəni, yaş həddi, yəni ki, uşaq olmamalıdır, yəni 17. Burada bir məsələ də ola bilər, bir məsələ də indi artıq belə gündəmə gəlir. Deməli, bəzi ordu hissələri var ki, yəni, xidmət hissələri var ki, oraq insanları seçirlər. Yəni, bəli, xüsusi olaraq, yəni, ön cəhbədə olmasa belə, yəni, ora seçib götürürlər, onun ailəsini, hər şeyi araşdırıb sonra götürürlər. Sizcə, belə deyək, düşmənlə üzbə-üz duran hissələrdə, tərtər olur, ağdan füzülür. Burada xidmət keçən əsgərlər, ən adi əsgər olsun belə, onları araşdırıb da ora göndərmək olar mısınız? Yəni bunu modeli olar mı yoxsa elə də göndərilir? Yəni xəbər. Yəni hörmətli tamaşaçılarımızın yəni diqqətinə bir şey çatdırmaq istəyirəm ki, siz bilirsiniz ki, keçmiş Milli Təhlükəsizlik Nazirliyindən sonra Dövlət Təhlükəsizlik Xidməti var və Hərbi Əks-Kəşfiyyat İdarəsi var. Və Hərbi Əks-Kəşfiyyat İdarəsinin yerlərdəki qurumları bu məsələlərlə ciddi məşğuldur. Yenə də deyirəm ki, 100 milli orduya civarında baş vermiş belə hadisələr normal həyatda, bilirsiniz, bugün Azərbaycan cəmiyyətində elə insanlar var ki, buradan Amerikaya elə məlumatlar ötürür və yaxud da ki, Amerikadan bura elə məlumatlar daxil olur ki, bu ordu olduğuna görə, biz müharibə vəziyyətində olduğumuza görə, bu bir qədər insanlarda qıcıq, emosiya yaradır. Amma əskərlər də, zabitlər də yoxlanılır mütəmadi olaraq, yəni onların hər biri ilə bağlı narahat edici əgər faktlar varsa, hansı komandir, hansı general və yaxud da hansı nazir imkan yaradar ki, belə deyək də, iradəsi zəif olan və fiziki göstəriciləri zəif olan, ailəsində problem olan insanı düşmənlə üz-üzə qoyasın. Aydın məsələdir ki, bu canlı varlıqdır. Sabah
qarşısında çıxan çətinliklərdən qorxub düşmənə təslim ola bilər, müəyyən hərbi sirləri verə bilər. Bir də onu da qeyd edeyim ki, yəni o istiqamətdə bir hərbi hissənin müəyyən şəxslərinin və yaxud da ki, mülki şəxslərinin verdiyi məlumatlar, mən düşünmürəm ki, hansısa bir qlobal hərbi sirri təşkil eləsin. Yəni, ümumilikdə deyə bilər ki, o postda neçə nəfər durur və yaxud da ki, o postda Məmmədov durur, Həsənov durur, Əliyev durur və ya qeyri-başqası durur. Yəni, onu deyə bilər. Amma bütövlükdə hərbi hissə, bilirsiniz, bir neçə min şəxsi heyətdən və yüzlərlə, minlərlə texnikadan, silahdan, sursatdan ibarət bir hərbi hissədir. Bir nəfər onu necə bilər? Onu bilsə-bilsə, Allah göstərməsin. Əgər hərbi hissənin komandiri əsir götürülsəydi və yaxud da qərargah rəisi yuxarı komandanlıqdan kimsə əsir götürülsəydi, deyə bilərəm ki, hədə, yəni bu məlumatın hamısını ondan ala bilərlər. Amma həbs olunanlar sıravi əskər və yaxud da müddətdən artıq xidmət edən hərbi qulluqçular, bir də kiçik rütbəli zabitlərdir. Yüksək rütbəli zabitlərdən həbs olunması ilə, yüksək rütbəli zabitlərin həbs olunması ilə bağlı hələlik belə bir məlumat yoxdur. Narahatçılığa yenə deyirəm, əsas yoxdur. Sadəcə ajiotaj dünənləri sosial şəbəkələrdə bəzi müzakirələr, Facebook, Kontakt, o cümlədən digər sosial şəbəkələrdə yenə deyirəm ki, narahatçılıq üçün ciddi əsas yoxdur. Əlbəttə ki, xoşa gəlməz hadisədir. Amma bu da yəqin ki, bir müddətdən sonra ciddi təhlillər, araşdırmalar aparılandan sonra hər kəs layiq olduğu cəzanı və yaxud da ki, layiq olduğu qiyməti alacaq. Üzeyir Bey, burada yəni qeyd olunur ki, bunlar pul müqabilində əməkdaşlığa cəlb olunublar. Sizcə belə deyək də, amma biz bildiyimiz qədərinə yəni ön cəbhədə xidmət edənlərin yəni əmək haqqısı kifayət qədər yüksəkdir, bəli. Yəni bu əmək haqqı daha da artırmaq olarmı ki, bu məsələlərdə? Bilirsiniz, mən hesab eləyirəm ki, döyüş bölgəsində xidmət edənlər əvvəlki, yəni 1-ci Qarabağ müharibəsi dövründə onlar 3 qat əmək haqqı alırdılar. İndi sonrakı illərdə, yəni atəşkəs elan olunandan sonra bu əmək haqqı 2 qat və ya bəzi hərbi hissələrdə bir qat yarım, bəzi hərbi hissələrdə də, yəni arxa cəbhə hərbi hissələrində isə, yəni adi qaydada məvacib alırlar və zabit və gizirlər, əskərlər də kifayət qədər yəni ciddi məvacib alırlar. Sözsüz ki, yəni bu belə deyək də, loru dildə desə bu pul zəhrimar elə bir şirin şeydir ki, ola bilsin ki, kimsə o həmin o deyilən iradəsi zəif olan adam müəyyən maraqlar çərçivəsində bu proseslərə cəlb olunub. Amma 1-ci Qarabağ müharibəsi dövründə mənim yaxşı yadımdadır, yəni mənim vaxtikən xidmət elədiyim hərbi hissənin zabiti Azər Aslanov, yəni deməli onun anası ermənilər tərəfindən Moskva şəhərində girov götürülmüşdü, sonra isə müəyyən təzyiqlər vasitəsilə Azər Aslanovu ermənilər öz tərəfinə keçməyə məcbur eləmişdir. Mən bir misalı çəkdim. Yəni, onlarla, yüzlərlə belə misallar var. Bizdə yox, yəni başqa ölkələrdə ola bilsin ki, kiminsə övladını, kiminsə özünü və yaxud da ki, kiminsə ailəsini şantaj vasitəsilə və yaxud da hansısa bir hərəkətlər vasitəsilə belə bir əməkdaşlığa məcbur edirlər. Amma düşünmürəm ki, kimsə elə pulun müqabilində desin ki, hə, mənə Erməniyə xəbər göndərsin və yaxud da ki, Rusa və yaxud da ki, digərinə desin ki, mənə pul verin, mən gedib silahlı qüvvələrlə bağlı hər hansı bir məlumatı yəni əldə edəcəm. Azərbaycan Müdafiə Nazirliyinin digər güc strukturlarının kifayət qədər ciddi xidmət rejimi var. Yəni o xidmətlərə nəzarət edən orqanlar var. Həm Dövlət Təhlükəsizlik Xidməti, həm hərbi hissələrdə olan Hərbi Kəşfiyyat İdarəsi və digər müvafiq qurumlar və ümumiyyətlə yəni zabitlərin özləri konstitusiyaya və belə deyək də, qəbul elədikləri hərbi anda and içiblər ki, onlar vətəninə, xalqına, dövlətə və dövlətçiliyə sədaqətli şəkildə xidmət eləyəcəklər. Kim ki bu əskəri andını belə deyək də pozacaqsa, sözsüz ki, yəni qanun ən sərt şəkildə onu cəzalandıracaq. Əskərlərin seçimi həyata keçirilir, amma bu baş vermiş hadisə bir daha onu deməyə əsas verir ki, bu istiqamətdə işlər gücləndirilməlidir. Hər kəslə, əgər əvvəllər fərdi qaydada 5 saat belə deyək də söhbət aparılırsa, indi bundan sonra onların saatı daha da çox artırılmalıdır, dərindən öyrənilməlidir. Elə bu iş birdən ordunun üzərinə düşən deyil. Bilirsiniz, burada mülki həyatda bəzi neqativ əməllərə meyilli insanlar hərbi xidmətə gələndə o meyillilik onlarda orada da davam edir. Çalışmaq lazımdır ki, həmin insanları tərbiyələndirsinlər məktəbdə, nə bilim, ali təhsil ocaqlarında elə Azərbaycan cəmiyyətində
elə mədəni kütləvi tədbirlərdə, yəni onlarla müəyyən işlər aparılsın ki, sonra onlar hərbi xidmət dövründə bu çətinliklərlə üzləşməsin. Üzləşdiyi təqdirdə də isə, yəni bu vəziyyətlərdən anlı açıq üzüğa çıxsınlar və mən inanıram ki, tam əksəriyyət bu günləri, yəni belə hadisələri lənətləyir, pisləyir və yəqin ki, digərləri üçün, bayaq sizin dediyiniz kimi, yəni məhkəmə araşdırması zamanı cəmiyyət ətraflı məlumatlandırılandan sonra yəqin ki, həm burada ictimai qınaq, həm də ki, yaxınları, doğmaları üçün bir görk olacaq, bir dərs olacaq ki, düşmənlə heç bir halda əməkdaşlıq etmək olmaz. Bu, yağı düşməndir, torpaqlarımızı 20%-dən artığını uzun illərdə öz havadarları vasitəsilə işğal altında saxlayır. Ona görə də biz heç bir halda düşmənlə heç bir təmasa getməməliyik. Nə qədər ki, düşmən Azərbaycan dövlətinə və dövlətçiliyinə, Azərbaycan xalqına hörmətlə yanaşmır, heç bir halda biz həmin düşməni nə tanımalı deyirik, nə də ona hər hansı bir hörmətlə və yaxud da ki, əməkdaşlıqdan, ciddi əməkdaşlıqdan söhbət gedə bilməz. Düşmən torpaqlarımızı nə vaxt işğaldan azad eləyəcək, nə vaxt Azərbaycan qanunlarına və beynəlxalq hüquq və normalara hörmətlə yanaşacaq, yalnız o halda bu haqda danışmağa və düşünməyə dəyər. Oldu Üzeyir Bey, bizə ayrılan efir vaxtı burada sona etdi. Studiyamıza gəlib müzakirə qatıldığınıza görə öz minnətdarımı bildirirəm. Sağ olun, hörmətli izləyicilər. Növbəti görüşlər.